Səni unutmağa başlayım necə? Əvvəl gözlərini unudum bəlkə. Ömrümü bəzəyən o baxışlardan qaçmaq üçün beynimi qurudum bəlkə. Səni unutmağa başlayım necə? İsti nəfəsini duyuram axı, sənin xəyalınla danışım gecə. O həzin səsini duyuram axı. Mən səni unudum indi nə yüzlə? Axı sən olmuşdun mənim həyatım. Unutmaq istəsəm, gərək bir sözlə. Bütün həyatımı mən silim atım. Bütün həyatımı mən silim atım.